Bugün yolumuzu yeniden canıbdan saldıq. Lənkəran rayonunun aşağı növədi qəsəbəsində Şehid Əliyev Kamranın evində qonaq olub, yaxınlarının danışdıqları xatirələri lentə aldıq. Əslində çox ağır oldu onları dinləmək. Hər kəs Kamran adını dilinə gətirdikcə boğazları qəhərlənir. Eyni zamanda onun qəhrəmanlığı uca zirvədə olması ilə təskinlik taparaq danışmağa özündə güc tapırdılar. Atası Əliyev Rasim bildirir ki, oğlu vətən üçün canından keçdikdən sonra sanki ruhu ilə həmişə təmasda olur. Hər bir müəmmalı durumda Kamranın varlığını hiss edərək sanki onunla ünsiyyət qurur. Ata daha sonra bildirir ki, Kamran şəhid olandan sonra onun ruhuna olan hörmət, dəyər məni daha da qürurlandırır. Hər kəs mənə tamam başqa cür yanaşır. Qarşıma gəlib salamlaşırlar. Əlbəttə ki, bunlar hamısı Kamrana görədir. Onun qəhrəmanlığı, hər kəsin belə qiymətləndirilməsi bir ata kimi məni çox qürurlandırır. Kamran mənim gözümdə elə bir yüksək bir səviyyədə olan bir insandır. Yəni necə deyim, onun üçün şəhidliyi mənə elə bil hər yerdə əyan edir ki, nəsə olacaq, nə olmayacaq, hamısını mənə bildirir. Necə sizə deyim, çox möcüzəli bir işdir, mən yəni çox dəhşətə gəldim bu şeylərdə. Nə lazım olur, Kamran mənə əlaqə saxlayır, əlaqə yaradır, yəni yaşayır. Kamran ölməyib, Kamran yaşayır. Yuxuda görürsünüz sizə. Yuxuda görməmişəm, amma əlaqalandırır yuxuda mənə, elə bir yuxuma hala girməyib. Mənə əlaqalandırır, mənə gecələr qoymur yatmaya, səhərsi bir də görürəm, Kamranı axtarırlar, hər tərəfdən. Bizim yəni axtaranlar çoxdur, gəlirlər, gedirlər, sağ olsunlar. Yəni bizi yad edirlər. Baxın, bu övlad itkisi nə qədər ağır da olsa, insanların mənəvi dəstəyi biraz adamın güclərində, sevgi görəndə. Bəli. Siz bu diqqəti hiss edirsiniz yoxsa, istər insanlar, istər ümumiyyətlə, hər kəs tərəfindən? Kamran əsgərliyə gedəndə mənə demişdi, sənə başı qucaldaram. Belə də oldu. İndi mən gedirəm, müəllimlərim mənə salam verir Kamrana görə. Onlar hamısı Kamrana görədir. Belə də salam əleykümünüz var da, amma indi diqqət başqa cür. Mən özüm hiss edirəm, başqa cür diqqət var. Özləri yaxınlaşırlar, özləri salamlaşırlar. Yəni diqqətlər hamısı Kamrana görədir mənə, o hörmət edirlər. Mən onları hiss edirəm. Sonra nə danışım? Çox şeylər var. Kamran elə şeylər eləyib ki, Qəhrəmanımızın anası Ennarə xanım bildirir ki, Kamran uşaqlıqdan çox sakit olub. İstər məktəbli yoldaşları, istər dostları, heç vaxt ondan inciməzdi. Çünki hər kəslə yola gedirdi. Kamranın yoxluğu bizə ağır zərb oldu. Bütün arzularım oğlumla getdi. Kamran çox sakit uşağıdı, tərbiyəli uşağıdı. Heç bizə incitməmişdi. Sözə baxan idi. O işə gücü çatmasa da onu eləyirdi. Uşaqları ilə də yaxşı idi, mehriban idi. Məktəbdə də müəllimlər hamını çox istəyirdi. Çox tərbiyəli uşaqdır. Onun hansı arzuları vardır? Sizlə nəyi bölüşürdü? Onun çox arzuları var. Elə məndən olardı. Hərbidə qalmaq istəyirdi. Dedi, ana, hərbidə qalarım. Tabiş, böyük oğlum daxili qoşunlarda olurdu. Deyirdi, gəlməsin, o da qalsın hərbidə. Mən də hərbidə qalarım. Qala bilmədi. Hər aranız və oğlunla bağlı bir arzusu olurdu. Sizin hansı arzunuz vardı? Bir fikirləşirsiniz ki, kaş gələ sağ salmaq qayıtsaydı, birinci ona eləyərdik. Ona dedi, sən ki, ev dikərik. Arzularımız hamısı Kamrana getdi.
kalmadı. Sonra ne yapacaksın? Görüntülü danışırız. Alt günde zeng vurmuştu. Onun görüntülü danıştı. Bir ilde görmürdü onu. Gidebilmedi. Karantina göre gidebilmedi yanına. Nasıl darışırdı? Değildi gelmek istiyorlar. Nasıl yatağa? Gelmedi. Karantina göre koymadıracağız. Kaldırdı. Gelmedi. Şahit olmamıştan evvel ahirete ne var sınavını sakladı? Dedi ki size gelmem var. Yok. Aynı onunla danıştı. Danışabilmedi. Komandiri dedi ki danışabilmez. Sonra zeng vurdu. Tezden danıştı. İki kelime danıştı. Dedi ana yaxşıyam. Her şey yaxşıdır. Daha sonra şehidin kardeşi Cavid bildirir ki Kamran her bir dar gününde, darxanda, çetin vaxta insanın yanında olmağı sevirdi. Sonuncu dəfə Kamran telefon əlaqəsi zamanı qardaşına bildirib ki, onun şəkillərini bir yerə toplayıb saxlasın. Qardaşı bu şəkilləri yığıb saxlasa da, təəssüf ki, Kamrana onları görmək qismət olmadı. Kamran çox mərd oğlu idi. Həmişə ailə dəstəyi çox belə adamın halına yanan etdi. Sən pis olurdu, mən pis olurdu. Heç nəsə deyəsən eləməsə. Yəni nəsə çətinliyə düşəsən, deyəsən Kamran gəl. Kamran həmişə özünü çatdırardı. Bax, hərbi nəzər deyilsən, onunla tapışırıq, onunla deyirdi, eləmək. Həmişə deyirdi, şəkillərimi saxla, gələcəm. Şəkillərini saxladım onu, canına ikisini atamadım. Elə bilirmiş. Axırıncaq o danışanda Instagram səhifəsinin kodunu da verdim mən. Bir orada şəkillərini var, onları götürdü, saxladır. Elə bilmədim. Axırıncı dəfə bir haradasa o şəhid olmadan əvvəl bir ay neçə gün bundan əvvəl bir danışmışdı onunla. Axırıncı dəfə danışanda demək olar ki bizim içimizdə bir ən güclüsü yəni o idi. Ona dedim ki dedim gələrsən inşallah. Gələcəksin inşallah nə əmmə. Çox arzularımız var idi Allah anlasın. Gələcəksin belə edəcək, elə edəcək. Çox fikirlərimiz, çox arzularımız var idi. Olsa qismət olun. Nə axırıncı danışırda, nə dedirsin? Nə on gedində biz çıxdıq, bulağa getdik. Videoda çəkdik də. Gedən günü bir o dedi ki, qardaşı Cabir əskəri deyib. Gedəndə deyir ki, bu videonu çəkirik, inşallah qardaşın gəldiyi göstərək. Amma qismət olmadı. Gəlir ki, belə oldu heç. Gözləmədiyiniz kimi gəldi. Bəs şəhidli xəbərini ne demişdiniz, kim dediniz? Şəhidli xəbərini, amma evdən çıxanda zəng gəldi. Zəng damadı gəldi. Mən də gözləmədim, ne bir iki gün əvvəl evdə şəhidin danışmışdı. Dedim ki, ola bilməz. Sonra gəldim, qardaş ağlıyordu. Mən de bilsin, heç bir şey. Sonra gəldi şeydi. Çox çətinliyə Allah anlasın, aşmaq.